Bura Vuzva gelmişəm. Gəlir, sakin söhüş eləyib gedir. Hava kim biz bugünü görəcəyik. Xəstə ölür. Qırağa bucağa çıxa bilmirik. Zərdab rayonunun Burunlu kəndində 3 kilometrlik yol illərdir aidiyyəti qurumların diqqətindən kənarda qalıb. %150'ye yaxın ev, 1000 nəfərə yaxın əhali bu kənddə yaşayır, amma kənd yarandığı gündən bu günə qədər bir dəfə də olsun asfalt üzü görməyib. Yolumuz, yaşayışımız budur. Camla yavaş yavaş su məsələsidir, haqq məsələsidir. Yolumuz yaşayıb, körpə çağalar bu yolu məktəbə gedə bilmirlər. Yolun bərbad vəziyyət səbəbindən gənc ailələr kəndi tərk edir. Burunlu isə tədricən boşalır. Sakinlərin Dinas TV'nin qaynar xəttinə müraciəti problemi bir daha gündəmə gətirdi. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin cavabı isə dəyişməzdi. Təkliflər hazırlanıb, investisiya proqramına salınması gözlənilir. İllərdir gözlənilən bu vədlər Burunlu sakinlərin gündəlik əzabını azaltmır. Bu yolu gücdən bir tər gəlmişik. Bu nədir? Bu yola xahiş edirəm aidiyyəti qurumlardan bu yola bir əlac eləsinlər. Nə kimi çətinliklər oldu yolda? Maşın sağ-sol vurur. Gələ bilmirik. Batıb qalır yolda. Arkadaşlar özünüz də gördünüz. Biz bu yollarda əziyyət çəkirik. İndi maşın yolda batdı, neçə nəfərlə batıbdı. İndi bax, əhalinin köməyi ilə, cəmaatın köməyi ilə maşını basıb çıxardıq. Mən neçə nəfər motor yığdırmışam. Elə batıb yolda motor yığdırmışam, peyda yığdırmışam. Yəni mən xahiş edirəm, bu aidiyyəti qurumlardan bu yola kömək eləsinlər. Bu yolun çəkilməsində bizə kömək eləsin. Hava kim biz bugünü görəcəyik. Pis vəziyyətdədir. Yəni gördüyünüz kimi, yəni kənddə nə məktəbə gedə bilmir uşaqlar, nə xeyrə gələn olmur, nə şərə gələn olmur, nə təcili yardım gəlmir kəndə. 3 dənə uşağım var, çirim qucağımda aparıb, qucağımda gətirirəm. Yolun pis vəziyyətdə. Məktəbə gedib gəlirik. Yəni imkanı yoxdur. Yolda pis gündə, palçıq. 4 kəndi birləşdirən yoldur. Ağdaşa, buradan bir yola Ağdaşa çıxıb yolda Ağcabədi yola çıxır. Yəni aidiyyəti qurumlardan xahiş edirik ki, bizim yolu asfalt. Müraciət eləmisiniz mi bununla bağlı? Bəli, dəfələrlə müraciət eləmişik. Kəndimizin yolu bərbad haldadır. 4 dənə kəndi birləşdirən yoldur. Biri Ağdaş, biri Ağcabədi, sentralniyə çıxan yollardır. Bərbad vəziyyətdədir. Heç bir maşın dayanı lazım olan vəziyyətdə, lazım olan momentdə özün bir yerə çatdıra bilmir. 62 ildə mən bu bizim kəndin yolun asfalt olduğunu, asfalt örtüyü olduğunu görməmişəm. Bizim kəndə gəlib gedənlər gəlir, bir daha sakin söhüş eləyib gedir ki, bu yol nə gündədir, bərbad gündədir. Xəstəmiz olur, təcili yardım gələ bilmir. Uşaqlarımız məktəbə gedib gələ bilmir. Cəmi 3 kilometrlik yolun bu qədər uzanan problemə çevrilməsi məsul qurumların laqeydliyinin açıq göstəricisidir. Kənd sakini də bu ölkənin vətəndaşıdır və onun yolu da kağız üzərində deyil, real həyatda olmalıdır. Burunlu nə qədər gözləməlidir? Nizami Rəsulov, Aqil Əsədov, xüsusi olaraq Dinas TV üçün.